İki fərqli bina, eyni adlı mənzil. Təsəvvür edin ki, poçta bağlama gəlir və hansı mənzilə göndəriləcəyi məlum deyil. Bu elə vəziyyətin görünən tərəfidir. Əməkdaşlarımız ünvanda olublar. Bura 1978-ci ildə inşa olunan köhnə adı Aşıq Molla Cümə 7A olan 9 mərtəbəli tikilidir. Sakinlərdən biri bizə müraciət edərək bildirdi ki, onun yaşadığı mənzillə yaxınlıqda olan binanın mənzilinin ünvanı eyni qeyd edilib. Bu da hər iki tərəfə addım başı problem yaradır. Mənim evimdə yoldaşım, uşaqlarının əlavə, həmin o binanın 18-ci mənzilində olanlar da Salamovlar var. Onlar da həmin o arayışda çıxırlar. Bu da deməli problemlər yaradır. Amma onlar bundan heç narahat deyil. Onlar heç, məsələn, yatıblar fil qulağına, vecdərinə deyil. Elə biləndə, amma artıq yavaş problem deyəsə onlara da çatır. Sözü gedən yeni bina budur. 9 mərtəbəli binanın mənzilləri ilə bu binanın mənzilləri eyni addadır. Elə problem də buradan başlayır. Çəkiliş əsnasında məlum oldu ki, ünvanla bağlı problem tək Fərman kişinin başına gəlməyib. Sakinlərdən biri yaxınlaşaraq başına gələn əhvalatı bizimlə bölüşdü. Bugün də bizə bir nəfər yaxınlaşıb, deyir ki, biz o evi satmaq istəyirik, neynəməliyik? Yəni, biz də bilmirik ki, neynəyək? Yəni, eyni evi evdə həm siz qeydiyyatdasınız, həm də onlar. İndi onlar satmaq istəyir, amma siz bilmirsiniz ki, necə eləyəsiniz? Onlar bizdən soruşur, biz də onlardan soruşuruq. Yəni, bilmirik ki, neynəmək lazımdır. Şikayətçi deyir ki, bununla bağlı bir neçə quruma müraciət etsə də məsələni ciddiyə alan olmayıb, hətta işi məhkəməyə qədər gedib. Oradan isə cavab olaraq iddiadan imtina ediblər. Belə olan halda sakinlər nə etməlidir? Binaya cavabdeh olan mənzil kommunal istismar sahəsinin işçisi Məhəmməd Rəcəbov isə bildirdi ki, problemdən agahdılar. Ancaq məsələ onların səlahiyyətinə daxil deyil. Ümumilikdə amma bu problemi həll eləmək qeyri-mümkündür. O bizdə asılı deyil, o yenə deyirəm. O, yəni, MTK ən azından gəlir, ya öz binaların adını dəyişməlidir, ya, belə deyək, yəni o bizdən asılı deyil ki. Anladım. Biz də yəni belə biz axtaranda, yaxın bizim balansımıza çıxır, gedir o pis binada çıxır. Yəni o bizdən asılı bir şeydir. Yollandıq yeni binanın komendantının ofisinə. Nə hikmətdirsə, televiziyanın adı çəkilən kimi məsələ həll olundu. Bildirildi ki, çoxsaylı şikayətlər nəzərə alınaraq aidiyyatı qurumlara müraciət olunub. Yaxın günlərdə məsələnin həlli tapılacaq. Yaxın zamanda bildiyimizə görə ünvanlara yeni qaydaları artıq təsdiq edilmişdir və sakinlər həmin o qaydalara çıxarışlarını dəyişərək, şəxsi vəsiqələrini dəyişərək, eyni ünvanın yeni qaydalarla olmuş rekvizitlərinə qeydiyyata düşə bilirlər. Və düşməyənlərdə biz özümüz bugündən etibarən məlumatlandıracaq ki, artıq bu məsələ inşallah ki, kökündən həll olunsun. Sözlər verildi, vəd edildi, qaldı problemin tam həlli. Ümid edirik, məsələyə yanaşma ciddi olar və problem dedikləri kimi tezliklə həllini tapar. Ləman Abbaslı, Kamran Namazov, İTV Xəbər.